axşamınız xeyir. Mart ayının 19-una olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində əsasən gecə və axşam bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın axşama doğru yağmurlu keçəcəyi ehtimalı var. Gecə 3-8 dərəcə isti, gündüz müsbət 12-17 dərəcə olacaq. Şərqi Zəngəzurda yağıntılı hava şəraiti müşahidə ediləcək. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Termometrlər gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə havanın gündüzdən başlayaraq yağmurlu olacağı bildirilir. Hərarət gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə gün ərzində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Sinoptiklər gecə 6-10 dərəcə, gündüz 14-19 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında yağış yağacağı ehtimalı olunur. Gecə 5-9 dərəcə, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti, gündüz müsbət 3-7 dərəcə olacaq. Mərkəz aranda axşam bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Termometrlər gecə 5-10 dərəcə isti, gündüz müsbət 16-21 dərəcəni göstərəcək. Cənub bölgəsində axşam saatlarında yağış yağacağı bildirilir. Hərarət gecə 7-10 dərəcə isti, gündüz müsbət 13-18 dərəcə, dağlarda gecə 5-7, gündüz 8-10 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-8 dərəcə isti, gündüz 13-18 dərəcəlik isti olacaq. Gəncə şəhərində arabir yağış yağacağı gözlənilir. Gecə 9, gündüz 16 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın.